insanlar vətəndaşlara yuxarıdan aşağı baxırlar. Onları saymırlar, onları təhqir edirlər, qudurğanlıq edirlər. Ay demokratlar, demokrat yolunu seçsin, öz qurtları öz yolu ilə gedir. Öz tarixlərinin dünən burada çox geniş bir tədbir keçirildi, açıq dərsdi. 31 mart Dünya Azərbaycanlıların soyqırımı günü. Tarixdə çox döyüşlər, müharibələr olmuşdur. Bu müharibələrin törədilməsinin başlıca səbəbləri əsasən hər hansı bir dövlətin başqa bir dövlətə torpaq iddiası, var dövlət hərisliyi və s. olub. Bu müharibələrdən ən dəhşətlisi isə hər hansı bir millətin xalqın kökünü kəsmək, yer üzündən silmək məqsədini güdən müharibələrdir. Ən pisi də odur ki, soyqırımları törədənin özü ustalıqla maskalanır, öz əməlini, vəhşini örtbasdır edir, dünya ictimaiyyətini çaşbaş salır, öz məkinli siyasətini əsrlərlə yürüdür, nəsilləri bu ruhda tərbiyə edir. Məqam gələndə cildini dəyişə bilir, haqqını günahkar kimi qələmə verməyə çalışır, özünə tərəfdarlar tapır. Dənizdən dənizə böyük Ermənistan yaratmaq xülyası ilə məkirli qonşularımız məhz belə qırğınlar, soyqırımlar törədənlərin önündə getmiş, bugün də getməkdədir. Xalqımızın ən böyük düşməni olan Daşnak Şamiyanın adını əbədiləşdirmək üçün heykəli uzadılmış, adına parklar salınmış, onlarca kəndlər, qəsəbələr, küçələr, kitabxanalar bu cəlladın adını daşımışdır. 1918-ci ilin mart hadisələrini əks etdirən bədii əsərlər, qəzetlər, xüsusilə də Cəfər Cabbarlının və Mirzə Bala Məmmədzadənin erməni fitnəkarlığını əks etdirən Bakı müharibəsi, Bakı uğrunda müharibə kimi faciə əsərləri yandırılmış, tamamilə məhv edilmişdir. Yaşın nəslin qan yaddaşında isə bu qanlı faciələr yaşamış, ürəklərdə pas bağlamışdır. 1918-ci il mart ayının 30-unda erməni kilsəsi yanında toplaşan Daşnak dəstəsi müsəlmanlara ilk atəş açdı. 31 mart səhər tezdən bolşevik Daşnak dəstələri azərbaycanlılar yaşayan Kərpiçxana, Məmmədli və başqa məhəllələrə hücum etdilər. Həmin məhəllələri havadan təyyarələr, dənizdən isə hərbi gəmilər bombalamağa başladılar. Ermənilər rusları inandırmışdılar ki, güya içəri şəhərdə azərbaycanlılar rusları qırıblar. Matroslar bunun yalan olduğunu biləndən sonra atəşi dayandırsalar da artıq gec idi. Alova bürünmüş məhəllələrdə ölənlərin sayı hesabı yox idi. Daşnaklar deyirdilər, biz heç bir bolşevik tanımırıq, təkcə müsəlman olmağın kifayətdir. Onlar evləri qarət edir, adamları yandırır, hamilə qadınları ağlasılmaz işgəncələrlə qətlə yetirirdilər. Ermənilər azərbaycanlılara məxsus məktəbləri, kitabxanaları, mədəniyyət ocaqlarının hamısını yandırırdılar. Hətta içəri şəhərə hücum zamanı Mikolayın başçılığı ilə yaradılmış İnqilabi Müdafiə adı ilə çıxış edən Buğuldur dəstələri Bakının ən gözəl memarlıq abidələrindən olan İsmailiyyəni yandırmış, Açıq Söz, Kaspi, Baku qəzetlər redaksiyalarını dağıtmış, Təzəpir məscidinin minarələrini isə top atəşi ilə dəlik deşik etmişdilər. Təpədən dırnağı qədər silahlanmış erməni əsgərləri müsəlmanların evlərinə basqınlar edərək onları vəhşicəsinə öldürür, körpələrə və qocalara aman vermirdilər. Bakıda qırğın törədilməsinə hələ 1918-ci ilin yanvarında cəhd edilmişdi. Müsəlman korpusunun komandiri General Talşinskinin həbsi şəhərin türk müsəlman əhalisində ciddi qəzəb doğurmuşdu. Bundan istifadə edən ermənilər isə silahlı toqquşmaya cəhd göstərdilər. Toqquşmanın başlanması üçün bəhanə isə Hacı Zeynalatdin Tağıyevin oğlu Məhəmmədin cənazəsinin evinin və gəmisində Lənkərandan Bakıya gətirilməsini təşkil edən 48 hərbiçinin gəlişi oldu. Ermənilər şayə yaydılar ki, bu zabitlər Muğandakı Malakan kəndlərini dağıtmaq barədə göstəriş alıblar. Bunu bəhanə edən Şamiyan gəmidəki zabitlərin tərk silah olunması üçün göstəriş verdi. Bunu etiraz edən yerli əhali isə küçələrə çıxıb zabitlərin tərk silah olunmasına etirazını bildirdi. Beləliklə, dinc əhaliyə qarşı soyqırım başladı. Erməni quldurları Şamaxı qəzasında 58 kəndi, 7000 ədək adamı, 1653 qadını, 965 uşağı, 618 kişini, Quba qəzasında 122 kəndi yandırmış, 10.000-ə yaxın dinc əhalini vəhşicəsinə qətlə yetirmişlər. 1918-ci ilin mart-aprel aylarında Bakı, Şamaxı, Quba, Lənkəran və digər ərazilərdə erməni faşistləri 50.000 azərbaycanlı qətlə yetirmiş, 10.000-lərlə insanı öz torpaqlarından qovmuşlar.
Həmin hadisə xalqımızın tarixinə qara hərflərlə yazılmışdır. Prezident Heydər Əliyevin 26 mart 1998-ci il tarixli fərmanından sonra hər il mart ayının 31-i mart soyqırımının anım günü qeyd olunur. Tarix heç zaman unudulmur, həm də yazılır. Erməni vəhşilikləri Azərbaycan tarixinin qanla yazılmış səhifəsi olsa da, güclü Azərbaycan yerləşdiyi bölgəyə söz və nüfuz sahibi olmaqla bütün problemlərin öhdəsindən hər zaman uğurla gəlmək iqtidarındadır. Gəncə Dövlət Universiteti Asiya Əliyevanın təqdimatında Turan LTV. Bütün ailəsini, qohum-əqrabalarını itirmiş 90 yaşından yuxarı olan bir qadın nəvəsi ilə birlikdə həmin məzarlığı ziyarətə gedir və həmin ziyarətin ziyarətdən sabah evə qayıdır, sabah sağ çıxmır. Ürəyi partlayır ölür. Niyə? Orada bir-bir